Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Kreml'ə yaxın ekspertler iddia edirlər ki, İsrail'in İrana zərbə indirməsini Washington təşviq edib. Bunu ABŞ Mərkəzi Kəşfiyyat İdarəsinin rəhbəri William Burnison və ABŞ Prezidentinin Milli Təhlükəsizlik üzrə müşaviri Jake Sullivan'ın İsrailə səfəri ilə izah edirlər. Big Az Axaraza istinadən bildirir ki, bu sözleri politolog Elxan Şahin oğlu İsrail'in İrana harva zərbələri indirməsi haqda yayılan məlumata münasibət bildirərkən deyib. Yəqin Kreml'də hesab edirlər ki, Washington'un əsas məqsədi İranın Rusiya pilotsuz uçuş aparatlarının ixrazını durdurmaq olub. Həqiqətən də İsrail İranda pilotsuz uçuş aparatları istehsal edən müəssisəyə də zərbə indirib. Bu Kreml'də suallar doğurmamış deyil. Çünki İsrail İranın nüvə çalışmalarından narahatdır və normalda həmin mərkəzlər hədəf götürülməli idi. Ancaq nüvə mərkəzləri hücuma məruz qalmayıb. Rusiyanın dron və hərbi sursatla təsis edən mərkəzlər hədəf götürülüb. Bu da Kremldə belə bir şübhə yaradıb ki, hücum ya Washingtonun təlimatı ilə həyata keçirilib, ya da elə hücum dronları Amerikaya məxsus olub. Qeyd edək ki, Əl-Ərəbiyyə İsrail PUA'larının Təbrizdəki dron zavodu İsfahanda hərbi müəssisə və mallardadakı sursat ambarlarını zərbələr indirdiyi haqda məlumat yayıb.